Gənc müəllim və müəllimələr imtahan verərək işləmək üçün Ucqardağ və Sərhədyanı kəndlərdə yerləşən məktəbləri seçirlər. Belə müəllimələrdən Tovuz rayonunun düşmənlə təmas xəttində yerləşən Ağdam kənd tam orta məktəbində çalışan Nigar Ağasəli və Aytən İsayevadır. Hər iki müəllimə cəbhə bölgəsində öz ixtisaslarını tədris etməkləri ilə gurur hissi duyduqlarını bildiriblər. Balımın başqa yerlərə, üstəlik şəhər məktəblərinə çatdığını rəğmən yenə də bu məktəbi qürurla seçdim və qürur duyuram ki, mən həqiqətən belə bir məktəbdə dərs dediyim üçün kollektivimiz gözəldir, müəllimlərimiz gözəldir. Balımı toplayıb təyinatıma alanda birinci yazdığım məktəblərin içində buraydı. Buranı çox sevirəm, kənd çox gözəldir, şagirdlər çox gözəldir. Məktəbin direktoru Şahnaz Eyyubovanın sözlərinə görə, kənardan məktəbə işləmək üçün gələn hər bir gənc müəllimlər dövlət qayğısı ilə təmin ediliblər. Məktəbimizdə kənardan müəllimlər gəlib, demək olar ki, onlar yüksək bal toplayaraq qorxmadan bu cəbhə bölgəsində olan məktəbi seçiblər. Qeyd edək ki, Sərhəd kəndində çalışan müəllimələr dövlət qayğısı ilə təmin olunmaqla yanaşı, yol məsafəsinə görə əlavə əmək haqları ilə də təmin edilir. Bir sıra məktəblərdə isə bəzi müəllimələrin yalnız adları məktəbdə olsa da, lakin özləri məktəbdə olmur. Mövzu ilə bağlı Ağstafa rayonunun Sərhəd bölgəsi sayılan Tatlı kənd tam orta məktəbində dolduq. Lakin burada məktəb rəhbərliyinin bu məsələyə ögey münasibəti, əməkdaşlarımızın mövzu ilə bağlı gənc müəllimlərlə müsahibə aparmağına şərait yaratmaması həmin müəllimlərin yerində olmadığını deməyə əsas verdi. Gördüyünüz kimi biz cəbhə bölgəsi olan Ağstafa rayonunun Tatlı kənd tam orta təhsil məktəbində də olduq və burada da kənar yerlərdən müəllimlərin cəlb olunmaması ilə bağlı maraqlanmaq istədik. Çox təəssüflər olsun ki, məktəb rəhbərliyi bax bu cür burada çəkiliş aparmağımız üçün heç cür şərait yaratmadığı üçün biz bu çəkilişi burada apara bilmədik. Mövzu ilə bağlı Ağstafa rayon təhsil şöbəsində də aydınlıq gətirmək istədik. Lakin şöbə müdiri də yerində olmadığı üçün məsələyə aydınlıq gətirə bilmədik. Odur ki, qarşı tərəfi dinləmək üçün mövzuya yenidən qayıdacağıq. Gülbahar Ülkər, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.